Məşhurları gözdən qoymayan Xəzər Magazin bu həftədə rəqqasə Fatimənin izinə düşdü. Az getdi, üz getdi, gəlib Fatimənin bağ evinə çıxdıq. Heç vaxt kamera üzü görməyən bağı ilk dəfə Xəzər Magazin çəkib sizə göstərir. Yəni efir ilk dəfədir ki, mənim bağıma gəlir. Kasıbın olandan da güclə balayla nəsə düzəltmişəm. Amma Fatimə deyəsən bu bağa ayda ildə bir dəfə ayaq basır. Buralar söküləcək. Təzədən buralar belə deyim də, yəni bu qaraj olmayacaq. Görürsüz oralar nə gündədir. Heç oraları çəkməsəz yaxşı. Çəkməyin ora nə gündədir ora. Ayda. Həyətdəki ağacların sayı lap barmaqla sayılacaq qədər az idi. Orada gilas var. Orada ərik var. Ha, ərik, ərik. Ərik. Amma hələ dəyməyib ərik. Yox, şaftalı. Hələ dəyməyib. Ərik nə şaftan səhv saldı sifətimə. Sən səhv saldı, məni çaşdırma günə. Bir arzu elə günə. Çünki birinci dəfə ki, ilk dəfə ki, sən bunu yiyəcəksən. Doğrudan? Hə, bir dənə arzu et götürəyim. Nə arzu edəcəksən? Arzula deyilmirəm. Ay, yaxşı, demə. Demə. Tutdum arzumu. Arzun için olsun inşallah. Duş olsun. Elə bu məqamda gözümüz rəqqasənin dəmir barmaqlıq arasında saxladığı itinə sataşır. Rəqday lapım. Rəqday lapım ya. Küsübə deyəsən. Rəqday lapım. Daimi lapım. Daimi lapım. Daimi lapım. Daimi lapım. Ay Fatimə, bax görürsən, bu itin də xətrinə dəymisən. Rəqday lapım. Küsübsüzdən. Küsübə mənlə. Fatimə bağın sadiq sakininin könlünü ala bilmək üçün başladı nə başladı? İt tərəfinə ara verib, mikrofonu uzadırıq bu bağbağatın kiçik sahibinə. Rəqqasəni gəlin, bir də kiçik oğlu Hüseynin dilindən tanıyaq. Su istəyəndə aydan götürür suyu. Bu isə hələ oturub, girmiz ora baxıb. Ay Allah, yaz. Telefonla oynayır. O danışdıqca, rəqqasə lap alma kimi qızarır. Sən onun üçün bunu götürün. Siz hələ bu balaca oğlanın istəklərinə baxın. Salyanı qızaracaq. Kim bunu sənə deyib, salyanı qızarmaq? Mən işini deməmişəm, valla. Mən babam deyib, salyanı. Hə, yaxşı. Sən deyən olsun. Maşa gedəcəm salyanaya. Fatimə deyir ki, işgüzarlıqda oğlu da özünü oxşuyub. Mən biləm ki, Hüseyin daşdan da pul çıxardacaq, onu bilirəm. Söhbətə yenə rəqqasənin oğlu qarışır. Sən demə rəqqasənin qızı bu yaxınlarda avtomobil qəzasına düşüb. Hə, bu günləri baş verir. Nə baş verdi, bu barədə biz... Bu günləri... Avtobus arxaya verirdi, aydan da rəş yüzürəndə dəydi. Rəqqasənin başı üzərindəki qara buludlar bununla da bitmir. Fatimə bu yaxınlarda cərrah bıçağı altına düşdü. Mən eşitdim ki, dedilər ki, Fatimə ikinci dəfə əməliyyat olunurdu, amma yox, bu təhv bir məlumatdır. Mən bir dəfə əməliyyat olmuşam. Bir müddət əvvəl cərrah bıçağı ilə artıq çəkidən qurtulmağa çalışan rəqqasənin əməliyyatı elə bundan ibarət imiş. Bu... Estetik bir əməliyyat idi. Mən özümdən razı deyirdim və bilirdim ki, tamaşaçılar da mənə narazıdır. Efirdə mən kök görsənirdim. Çox-çox üzr istəyirəm tamaşaçılardan. Yəni, dünyaya ikinci övladımı gətirəndən sonra mənim lazım olmayan orqanlarımda bir balaca şişmanlıq əmələ gəldi. Və mən də ona görə də həkimə müraciət elədim və o prosesləri götürdü aradan. Bu da bağ evindən tutmuş ailəsinə, övladlarına və keçirdiyi əməliyyata qədər gizli qalan hər şeyi səmimi olduğu kimi dilə gətirən rəqqasə Fatimə Fətəliyeva.